Comfort Lito. Aktardığın indirim ve fürsel Saliton'dadır. Güçlü performans ve 1 TB yaddaşlı Acer Notebook indi indirimle 769 manata. Notebook'la birlikte Lenovo planşetini ise 18 ayda cemi 79 manata elde edin. Fırsatlara tokun. Telefon 180. Resmi site saliton.az. Her seher tezden bir kademle sen güneşin enerjisini özünde hissedersen pozitif seher uğurlu güne geçer. Esir çayda duyla gümrahlık hayatına bir gayla gelen. Ne yakşı ki var Gerka, her çeşidin adı Gerka, esir çayla. Berga çayları əhvalınızı dəyişdirəcək. Saliton mağazalar şəbəkəsi. Berk glukoza və Berga çaylarının baş sponsorluğu. Möcüzə yağları. Bizim süfrə və patron tumlarının xüsusi sponsorluğu ilə Qız Atası serialı başladı. Kaynardı, yandı. Ne olup yandı? Biz battık. Mahvolduk. Neter yanı az battık. Ne olup? Neter yanı battık. Ne oldu? İşlerini bağladılar. Ne? Ben de işten götürdüler atlar bayrağı. Niye? Tabii lan benimle. He? Bir daha değil benim. Girdiler birbirine. Dağın elətdiler. Ay, nəfis oldu. İndi mən bacılarımın yanında necə forslanacağım? Belə dur görün mən bacı. Yan be, yanıb. Sənə dedim ki, qaynardı. Sən mənim cüzdağımı çıxardırsan. Bax, elə qaynaya qaynaya. İndi de görüm, nə baş verdi. Getdin ofisə. Bu Tamirlan, bu da sən qaynatan. Nə oldu, belə sözləri çap gəldi. Neçə elin dostları deyə bunlar. Yox, indi mənim başım elə qarışıb ki. Özüm yaxşı seyirəmirəm. Gələk bir tikə çörək yiyeyim ki, biraz başımı başqa şeylərə qatım deyim mən. Çingiz, indi mama sənin başımı qatacaq da danış. Yox, mama səni indi götürəcək. Bax elə, bax bu qalstuk qarışıq səni fortuşkadan atacaq. Mən burada sənə sual verirəm ki, ulama məvcud, ulama, ulama. De görüm, nə oldu, necə oldu, nətər oldu, ay, rəhmiz partladı, hay Çingiz. Vidadi müəllim. Vidadi. Vidadi müəllim. Çok ters adam. Ters, düz. Yani çok ters adam. Düz değil. Gürurum var bunu. Ya bizim yoktu gürurumuz. He. Olsaydı benim neslimden, ben bugün kişinin neslinden olsaydı, o bilerdi ki, o bilerdi ki kimin kavağında ne var? Elim üzül istemek olar. Hadi ya şu kulağım battı. Ay kız düz değil. Senin bu atom var ha. Ya benim... atom var ha. Yaxşı. Attı be bayrağı. Yani Çingiz hiç eşitmedi. Hiç eşitmedi. Ben kovdular öyle Kristo'yla beraber. Bilmedim. Ben hiç de bilmedim. Yıldız ki ne oldu? Ne oldu? Papa sana kurban olsun. Benim gözelim. Benim şirinim. Benim kızım dilden pergar olmalıdır. Bir de papa dediğini sen de tekrar eləm. Dinen iki bükü kükü yedim, iki kükü bükü yedim. Baba. Aa, olmadı ki. Mən sənə nədən danışıram, sən mənə nədən deyirsən? Yo, bu asandır, bunu deyəcəksən. Bunu deyinəm. Ocağı qığılcımlandırsan da qığılcımlanacaq, qığılcımlandırmasan da qığılcımlanacaq. Atamak Toçlu. Tərsinənin Tahirə sənə. Olmadı ki. Mən sənə nədən danışıram, sən mənə nədən deyirsən? Kukla məsələsini belə eləyək. Gedərik Naska nənəgilə. Orada deyərsən ki, nənə, mənə kukla al. Gördük ki, nənün Naska özünü belə nazamaza qoyur, güya eşitmir, bulur qulaq ardına, onda papa sənin üçün alar. Bunu deyinən, bu ən popularıdır, bunu deyə biləcəksən. Deyinən, ağzıma diqqətlə bağım, deyinən, aşbaz abbasa şasmış, asmışsa da az asmışsadır. Ay, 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 bu, içləyin evin yuxarı başında. Çarptım, tez elə.
Azdır tez elə, çıxart iti. Çıxart, tükü töküldü el aləmə evdə. Bura hara bıraktın evde şot vurur bu it? Hardan getirdin bunu? Bəs mən neyim dedim, bırakmayın da bıraktım da evin ortasını. Alek, komşumuz Valya yoxdur. İki günlük gedib rayona, xayiş elədi ki biz saxlayaq. Mən de dedim, hə, saxlayırıq, ne var ki? Ay, belə cəhənnəmə gedib, belə qara da göra dalayacağım da özü boyda bir dənə qara daş. Sən bilirsən ki, itiyə baxmaq nə boyda rasxoddur. İtin qabağında dayanmaq var, Yenə başladın, rasxod, rasxod. Ata, it bizdə qalsa darıxmaram. Can. Görür, uşaq gör neyin dərdindədir, tuş, Saviyoşa deyirəm, bəlkə... Alik, sən də onu fikirləşirsən. Sən, nə fikirləşdim, nə fikirləşdim? İyini fikirləşir, Alik. De, papacanım. Valla. De, Alaqda bu itdən, Səni yanasan, qız. Səni yanasan, sənin cızdağın çıxsın, necə ki məni burada otlandırıb alovlandırdın. Mən deyirəm ki, Nazoşa, qardaş lazımdır, uşaq darıxır, sən mənə itdən danışırsan. Gör, it hardadır, gedib çıxan indi mamanın otağın qabağına, aləm deyər bir-birinə. Durub gedim yeməyi hazırlayayım ona. Kimə? İtə də, kimə olacaq? İtə. Gör, mən səndən yemək istəyəm də, sən 3 saatlarla özünü vurursan, bilməzliyən, indi itə yemək hazırlayırsan, iti çıxardırsan bayraq. Bilmirəm. Sən üçün bir dən yeşik taparam, deşik də açaram, qoy qalsın blokun ağzımda. Mama bilməsin, dur, dur, dur. Elə şey olar, bu çöl iti deyil, ev itidir. Özə mən otağımızda gizlədəcəm, narahat olma. Nöl, gətir sal qucağıma. Sənə deyirəm ki, mama bilməsin, aləm deyər bir-birinə. Necə ki, qapını niyə gəlib özün açmırsan? Min dəfə demişəm ki, nə olur olsun, mənə qapını özün aç. Mən evə girəndə birinci səni görüm. Dayan, sınamayam canım, bir cərdəkə dayan. Xud gəlmə üstümə. Küçədə bacada kimlənsə dalaşırsan, neyinirsən, o əsəbini gəlib mənim üstümə töymə bu gecə vaxtı. Bu bir. İkincisi. Vidadi, sən uşaqsan, sən bəbəsən, hə? O boyda kişi ilə, o boyda Tamirlanla dalaşmaq nədir? Sən nə? Nəzəkət, onun adını bir evdə eşitməyim. Dalaşmışam, yaxşı eləmişəm. Mən ona çox hörmət qoydum. O deyərsən, məni kimlənsə dəyişik saldı. Buy, sən laf əməli başlı pörtdün, təzikin zadın qalxar. Sən mənim canım, de görüm. Ürəyimin içi, evimin yaraşığı. Nə olub, nə istə dalaşmışsınız, hə? Yenə 100% vəzifə, hə? Ay, Nazlı. Hay can. Kişi söhbətidir, o oldu, bağlandı, qutardı, getdi. Mənə vəzifəzət lazım diyor, başqa şeydən danış. Başqa şeydən. Başqa şeydən? Hə. Hə, nə olar, danışılarsa o qədər şey var ki. Çıxart, 3000 manat lazımdır qardaşım səxavətə. Hamamları qışın bugünün ortasında xarab olub qalıb, onu təmir etmək lazımdır. Demədim, başqa şey çıxar düşünür. Başqa şey deyən kimi də o dəqiqə puldan danışırsan. Hə, məndə pul var, görmürsən, mən özümlə gündəyəm. Deyirən qışın günüdür, bir ay çinməsinlər, sonra pul olsa baxar. Aaa, danışdı, bir ay çinməsinlər, nədir? Bitmaz ərkə onları. Ver mənə, bir ay çinməsinlər. Danışdığı sözə bax. Bəbə kimi küsür, sonra da gəlir üstümə. Vidadi, atalar o sözləri əbəs yerə deməyib. Necə deyir dostla bağlı, deyir dost dosta. Tən gərək, tən olmasa geyin gərək. Dostun bostanına atılan daş hasar olar. Deyir o dost sözündə bax cəmi neçə hərif? 4 hərif. Necəyə də bölünmür, Yaxşı deyil. Buy, barışın geçsin, bu nədir belə? Neçə ilin dostlarısınız siz? Nədir bu belə? Uşaqsızsınız? Yuxarıda da sənə dedim, baxçada deyilsiniz, buy. Nazır, dost sözün dalına şəkil çartıranda hecalara yaxşı bölünür. Bir də mənə ağır vermə. Mən böyüklü cad eləyib barışı verəcəm də öyle. Bilirsən nə var? Səhk gəldi. Səhk gəldi. Gör kimdir? Gör kimdir? Tamirlan. Tamirlan. Sən canım. Hayır, cavab vermə. Necə yanı cavab vermə? Elə şey olur. Ay, bolam, istəmirəm də cavab vermirəm. Bəlkə özü səndən üzr istəyəcək. Ay, vidad, yaxşı deyil. İnsan sənə zəng gəlir. Cavab ver, başına dönüm. Ay, sağ ol. Alo. Alo. Gül də gül. Bəli. Allah bağışlasın. Bildim, sağ ol. Nə
Ne boyda deyirəm ki, bax, bax, görürsən, necə belə böyük insandır, səndən özür istədi. Naz, özür istəmirik. Deyir, bağışla, səhvən əlim dəydi, zəng getdi. Hə, elə dayanıb orada özür istəyir. Hala bu 100 manatı bugünlük bəsdir. O loteriyada deyərsən ki, bir-iki gün gözləsin. Bir-iki gün? Hə, bizim dost itirən vaxtımız deyil. Bunlar niyə küsübəyim? Bunların küsməyi mənə heç sərf eləmir. Bir deyirlər, 200 manat düşdüm arxaya. Belə şey olar. Canım zəmin, çörüyünü yiyib. Bəlamsan, çörüyünü ki doyasan. Səbəhiniz xeyir. Həyatım. Çəkilib bir tərəfə, səndən deyiləm. Gözümün ışığı, evimin yaraşığı. Otur, ayma, otur. Ba, arvadımın yanında deyirəm sənə. Sən mənə ana deyilsən. Qulaq asla dalı var, axı gör nə deyirəm. Sən mənim həm atamsan, dayımsan, əmimsan, xalamsan, bibimsən, əmi dostumsan, dayı dostumsan. Saxla, saxla. Bütün nəsli tökmə bura. Başa düşdük. Başa düşdüm ki, mən sənin üçün hamını əvəz edirəm. Can. Bircə qaynanın naskadan başqa. Olmadı ki, yaxşı da. Səbinə. Bəli, Tarixan. Səhərə kimi it səsindən yata bilməmişəm. O Padruqova deyinən ki, İtinə arada bərədə bir yemək versin. Yazıq acından uluyub səhərə kimi. O padruqası rədd olub gedib qırılmışlarının yanından. İndi yadıma düşdü. İt yazıq heyvancıyəz evdə təkdir, ona görə zingil deyib. Deyirəm, bu valide necə vicdansız qadın deyir. Elə bir bu qızım damarlarında qan yerinə benzin axır. Pəncərədən atlanıb gəlib, qorxma. Deməli, validə gedib rayona, iti də verib sizə. İt neynəsin? Ac qalsın evdə, ac yalavaş. Day padruqasıdır da, xayiş elədi Sabirşadan. O da dedi ki, iki günü baxaram. Sən arvadın padruqasının xayişini yerdə yetirsin deyə, mən itlə bir evdə qalmalıyam, hə? Göndər iti. Xara, yaxşı başa düşün bu dəqiqə, deyən. Evlərdən. Sabirşad, götür iti çıx. İti götür çıx. Belə görürəm, sənin nə itə sözün keçir, nə də arvad var. Mən gedirəm mağazaya, qaydana kimi it burada olmasın. Qulaq asın mənə. Hə? Mağazadan gələndə mənə üçün bir dəsə petruşka alarsan, zəncəfil, zərdə çal, iki dənə limon, sonra üç dənə də yaşıl alma. Yaz WhatsApp-a, belə yadımda qalmır. Deyinirsən, nə olar? Detoks eləyəcəyəm. Ana, sənə detoks yaraşır, yoxsa arvadın o yağlı yeməklərindən yiyib pihlənmirsən? Yaxşı da. Qurulmuş. Belə oldu. O əvvəldə sənə üçün sadaladım, ha. Mənim atamsan, bibimsən, xalamsan, əmimsən, dayımsan, əmi dostumsan, dayı dostumsan, heç birini demirəm. Elə anamsan ki, anam. Almayacam heç nə. Alma günən, əlimə yağmısın, özüm çıxıb alaram. Balamsan, yi günən çörəyi, çörəyinə yi günən. Nə olub yenə? Nə olub? Nə baş verir? Dönərxan açmısan burada? Nərminin qırğın dönəri. Sən də qırğına gəlmişsən deyəsən üstümə, qanımı qaraltmağa. Nə baxdı? Gördüm, lavaş var. Dedim, içi boş qalmasın. Doldurum, ilqarım yesin, qarnı tox olsun. Sən elə evdə içi boş nə gördün, doldurub aparacaqsan? Sən nədir, Bruce Lee kimi başı sarıyıb gəlmişsən üstümə? Başım ağrıyır. Baş qoyursunuz ki, adamda. Papaya görə Çingizi Sakraşeniyaya salıblar. Bu da papağın bizə xeyri. Sakraşeniyaya salıblar, daidinən qovublar da. Xeyr! Deyirəm amma İlqar təzə işə girib. Şükürlər olsun, day biz heç kimdən asılı deyilik. Öz əlimiz, öz başımız. Şey, mənim gözəl bacım, ağıllı bacım. Sən ürəyin istəsin, bacı sən üçün hər şey hazır yer. Təki sənin başın evdə uca olsun. Axı, sən mənim bacımsan. İlqar da mənim qardaşım. Yaxşı əlbi çək, artisti eləmə burada. İküzdür. Ay, sağ ol. Dur. Ay, ma. Kimdir iküzdür? Qulağımla eşitdim, demə ki, heç nə deməmişəm.
öküzdü, sənin atın nəslidir. Mənə deyəm ki, mənim babacı sən yeməymişim, mən deyəm ki, öküzdüm, mən sənə. Az, o küçədəki küçüklər kimi nə zingil deyirsən. Adam dilində başlasan, bir biz də başa düşək. Eşittin də, özüm. Eşittim. İndi siz eşidin məni. Artist. Gör nə, gör nə deyirəm. Atova nə qədər dilə tutdum demədi, dedi, qarışma, nəzakət kişi işidir, nətər yanaz qarışma. Ortada vəzifə məsələsi var, olmaz, barışdırmaq lazımdır bunları. Bilmirəm nə məsələdir, kim kömək eləyər mənə bu işdə? Fikirləşirəm, ayma. Kişi işidir. Kişi işidir, dedi, qarışma. Onda kişi işidirsə, indi deyəcək, Çingiz əll eləyər. Xeyr, Çingizi belə xırda məsələlərə qoşmuram, o daha böyük işlər əll eləyər. Qlobal. Qlobal. Ay, sağ ol. Kişi işidirsə, sən zəngərə Tamerlan arvadına iki arvad bu məsələni həll eləyin. Şikayətə? Hədə, şikayətə şikayət elə. Ayma, bax elə tam yerinə düşdü. Nə? Bayaq dedim, axı İlqar təzə işə düzəlib. Ha. Şənlikləri, məclisləri, tədbirləri təşkil eləyir. Şən klondur da. Bir dənə qəşəng samballı tədbir təşkil eləyər. Hı. Şikayətlə səni bir araya gətirər, məsələbizi həll eləyərsiniz. Bu dadına bax da şikayət. Mama, sən İlqara güvənmə, iki arva dözümü səll eləyən. Kişi işi daxı. Hə də, düz deyir də. Az İlqar ara, kişi işi ara. Ya, özüm. Qız atası. Gecikirəmişə. Heç vaxt gecikməzsən sən, rəhbər adamsan, hara gecikirsən. Amma berklükozanı içməsən, bax, gecikəcəksən. Tərkibində vitamin C var, canım sənə desin, dəmir var, magnezium var. İç, səndə də olsun. Bu lap yaxşı oldu. Ay, mən də bayaqdan fikirləşirdim ki, yoldan berklükozanım. Bunları özümlə götürərəm, yolda içərəm, gedə-gedə. Çatanda da marketdən alaram, heç ondan sonra mənə naharcılar lazımdır. Ay, sağ ol. İç, cana gəl. Hə, demən gedirəm, sən qapını aç. Hoş gəlmişsən, ay Tahirə. Qızından şikayətə gəlmişəm. Ay, bir dəqiqə deyən görümü, bir dəqiqə. Deyirəm ki, sən narın tərkibli yaşıl çay berqafildən iç, alma ilə limonun birləşməsi var, gör nələr görürsən. İç sonra, sonra danışarıq şikayətini, sonra nəzakət qəbul eləyək, hə? Bu berqafil çayından içdiyim, əhvalım dəyişdi. Ay, sağ ol. Heç bir şikayətim yoxdur. Buyur, Ayba. Ay, çox sağ ol, qızım. Nə gözəl yemək hazırlamışsan. Hə, tələsməm. Bizim süfrənin paprika soslarından da əlavə eləyim. Bu soslardan yeməyə əlavə eləyəndə yemək iki qat ləzzətdə olur. Paprika sosları Macar süfrəsinin ən dəyərli və ən önəmli ədvalarındandır. Bəh, bəh, bəh. Sağ olsun bizim süfrə. Paprika sosları ilə həm yeməyin, həm də ağzımın danı dəyişdi. Mədiş, mama zəng eləmişdi. Dedi ki, tez yeməklər hazırlayım, süfrə açıb papayla gəlirik. Bacışqa, niyə narahatsan ki? İstanbul lahmacunu zəng eləyin, nə istəsə gətirsinlər. Doğrudan, zəng elə, amma mamaya demə ya, deyərsən gözümüz pişirmişik. Çox dadlıdır, çox ləzzətlidir. Deyirəm, ev yeməklərinin dadı tamı bir başqadır də. Biz hazırlamamışıq ki, İstanbul lahmacunu zəng eləyib sifariş verdik, onlar gətirdilər. Dözmədin də, dedin axıram. Onda sağ olsun İstanbul lahmacun. Ay, sağ ol, həlbəttə sağ olsun. Qız Atası serialı reklamlardan sonra davam edir. Gəl, deyirəm, nəyə cəb ağlın işləyib? İti qoltuğuma vurub özünlə gətirməmişsən. Aliq, əslində gətirəcəkdim, ə? Gələ. Prosto fikirləşdim ki, buraları dağıdacaq, dedim, qoy elə maşında qalsın. Deyirəm, sən iti fikirləşdiyin qədər ərin Aliq fikirləşmiş olsaydın, laf yaxşı olardı. O iti arası qoymaq lazımdır, azdır o iti. Hara qoyum, ə? Bilməm, başıma, mən nə bilim hara qoyacaqsan. Valəndə onu mənə tapışırıb da, mən necə harası qoyum? Aliq, deyirəm, biz də bir dənə balacı it alaq, Arsızsan, sən özüm ölüm. Dəhşətsən, fikirləşdiyi ağlın dərinliyindən gətirə bilmir səni. Sən bilirsən, it nə qədər pul aparır, səndən çox yeri. Mən deyəcəm, pulumu yığacam, itə xərcləyəcəm. Hələ o pulu yığaram, üst-üstə sabahki günümü fikirləşərəm də. Onsuz da ömrü boyu hə-hə-hə eləyib yığmısan da, nə vaxt xərcləmsən ki? Yoxsa sənə kimi buharladırsan havaya bütün pulları, qəpi də yoxdur.
sumkonda? Var, hardan bilirsin yoxdur. Deyirəm ki, o iti alsaq evimizi də qoruyaq. Yandırır məni, yandırıb yaxır məni. İndi mənim çızdağım çıxacaq burada. Sən bilirsən ki, o iti qorumaq üçün hələ bir nə buydu da it almaq lazımdır. Mən bilmirəm. Mən heç nə bilmirəm. Məni mamayla düşman eləməklə qalmayım onun ağzında. Yaxşı, heç nə demirəm. Mən o iti götürüb gedirəm papam gilə. Bəs salam. Görək, o it elə papam gilə yaraşır. Apar, görək aton nə deyəcək. Papam gilə aparıram. Əlində it bu boyda arabat, qapı-qapı gəzir. Daha heç sözüm yoxdur sənə. Ay, şikayət deyirəm ki, şikayət olmasın. Bu elə bil ki, Tanrıla müəllimlə bizim bu vidadi lap uşaqdılar. Uşaq. Hə, sən vaxtınızda dinəsiniz, o yaşınızda. Düz deyirsən, hə, hə, hə. Nə? Yaxşı eşitmirəm, səsini sənin. Hə, qonşuda remont edirlər. O dreylin səsi, dreylin səsi götürüb aləmi. Hə, ay, indi kəsdilər. Hə, hə, yəqin ustalar işi dayandırdılar. Ay, sağ ol. Hə, ay, şikayət deyirəm, bugün gəl bizə, vaxt tap. Ay, sağ ol, oturaq qəşək-qəşək bu məsələni çözək deyək ki, bacı. Bunu qadın eləməsə kim eləyəcək, hə? Səni. Yox, set tutmur nəsə, son zamanlar nəsə olur, hə? Dreyli qoşanda, dreyli, dreyli. Hə, bax, belə olur, belə. Ay, sağ ol. Nə vaxt gələcəksən? Hə, ay, sağ ol, yaxşı, öptüm. Öptüm. Allah səni öldürsün elə. Çingiz, öldürsün. Ki kəlmə bir sözümü bilmədim nə dedi. Bu yatmağına bax. Tərbiyəsiz. Keç, balaşqam, keç. Canım, balaşqa. Buy, təmiş. Deyirəm, yaxşı ki, qapını sən açdın. Hər dəfə gəldi, mamulya qapını açır. Hər dəfə gəldi, mamulya qapını açır. Yedim, gözümüz biraz mazol olmuşdu. Biraz fərqlici oldu. Bu nə danışıqdır? Ərvin ağzını üstündən mən vururum, yoxsa sən vurursan? Bacışqa, damağı yaradıyı, indi vurma. Qoy sağalsın, sonra vurarsın. Təhmiş, sən tutmuşkən sənə bir dənə sual verim. Bax bu, kişilişdi, şüyüddü, soğandı, cəvhəridir. Bunun hamısı yaşır rəhdə, düzdür. Biz niyə buna göy deyirik, niyə? Bunu bilməyə nə var ki? Toxumun səpdiyi torpağa yetişdi, yığdıq onu gətirdik, yuruq, xırda-xırda doğrayıb atırıq yeməyə. Bunun rəngi heç bir dəxli yox deyə mənə danışıram. Doğrudan ey, dollar da yaşıldı, amma göy deyirik, hə? Doğrudan ey, hə? Niyə? Bacışqa, madəm ki, dollardan danışdın, deməli, sən bu haqda yaxşı bilirsən. Biz neyiniyək ki, balaşqam, tez bir zamanda varlansın. Bax, ha, bacışqa, uzaqdan gələndə qeyminə baxıb desinlər ki, bax, ha, milyonçı gəlir. Hə, nətər eləyim onu. Təmişsən bilərsən, sən bəynəsinin arvadısan, yoldaşdan. Ay, bala, var dövlət, qeyimlə ölçülmür, ey. Deyil, o boyda acın ilicalı, milyonları var. Amma nə giyinir? Bir dənə qara tişört. Yur giyinir, yur giyinir, heç vecinə də deyil. Giyim. Buyur, balaşqam. Nəbi, sən yadıva gəlirkən mənə qayıdıb demişdin, nə çətinliyin olsa, dar günündə mən sənə yanındayam. Bax, indi mənim işim düşüb sənə. Bir dənə balaca it var, onu iki gün sən evində saxlaya bilərsən. Hə? Qaynanın sizdə qalsın da. Acığı gəlir itdə. Allah, yekə cayılsan, Allah. Sən, sözüm yoxdur sənə, qaynanından qorxursan. Ayıb olsun, mənə daha sən heç lazım deyil. Yo, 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 daha bundan o tərəfi yoxdur. Hoşça kal. Bu da bu. Uy! Ürəyim düşdü ərəb zəngi kimi duyanmışsan, bir səs salda gələndə də. Ürəyim düşdü dabanıma. Nə olub? Deyirəm, bu dəfə Səbinənin qaynanası kimi gəlmirsən. Anam kimi yox. İndi də Səbinənin qaynanası oldum, hə? Ana dedin, yoruldun, hə? Səbinəni aramıza salıb, məni biraz da yadlaşdırırsan. İndi ortalıqda Səbinə yoxdur. İndi ortada it var. İt. Adı bəlli olmayan it. Səbinə də
Tahoşu da, iti de, öyle özünü de böyle çömemleştirip, üçü de karışık gitti atası gilə. Geçsin de, itle Səbinə söz vermirəm. Amma bu saat gedirəm, nəvəmi onlardan alıram. Qulaq as, bəs it, birdən zingildədi dalıncan, o heyvancıyəzə yazığın gəlməyəcək. Gəlirsən gəl, gəlmirsən mən gedib nəvəmi götürüb gəlirəm. Sən getmək fikirləşərəm, qərara gəlsəm gəlib çatacağım sənə. Özüm bilərsən. Buna bax, yoldaşının işim gayet. Gücüm qutarıb, qalmışam itin əlində. Getdi? Getdi ki. Gəldim, gözlə. Gözlə, mən də gəlirəm. Mən iti belə qoya bilmərəm, yiyəsiz. Gəl, keç. Ay, Şikayət xanım, keç. Deyirəm, qəribə ad veriblər sənə. Şikayət. Gözəldi də. Gözəldi. Nə oldu? Müştəri gözü ilə baxırsa, elə bir ev almağa gəlmişsin. Yox, deyirəm ki, qonaq otağını da görərdim də, bir dənə zəhmət olmasa. Ay, Şikayət, lap elə şikayət olmasın. Elə qonaq otağımız buradır da. Aaa, doğrudan? Bəyənmədin, nə olub ki bəyənmədin? Paxıllığım tutdu sənə. Baba. Dəhlizdən girirsən qonaq otağına. Yoxsa bizdəki kimi? Siz belə deyil. Uff, bilirsən necədir? Deyiləsi deyil. Evin ucu bucağı yoxdur, dəhliz bilirsən nə boydadır. Buradan bu başdan o başa gedənəcən, gedənəcən. Qayıtmaq istəmirsən. Deyirəm, anın elə yaxşad qoyub sənə şikayət. Bilirsən necə oluram, təngə nəfəs. Valla. Təngə nəfəs olursan. Təngə nəfəs oluram. Ay, Şikayət, deyirəm ki, sən o evinizdə ki, deyirsənə dəhlizə o baş bu baş gedirəm, təngə nəfəs oluram. Ümumiyyətlə, biz sevmirik elə böyük evlərdə. O vaxtı vidadi də deyirdim, mən icazə vermədim. Neyimə lazımdır? Gördüm ki, evinizdə təngə nəfəssən, gəl elə bizə, qəşəng otur, nəfəsi ver, otur. Yaxşı, hə. Qurban, sən də elə məyə kimi. Hə, nə? Sadəsən, hə. Çox, hey, çox sadəsən. Sən çox sadəsən. Çox, çox. Az soyun da evin içində pişdin, kombi yanır. Yunanistandan. Hə, elə oxşuyur, oxşuyur. Qapı döyülür. Sən otur, ağzını iş büzdün. Heç. Dedim, yəqin qonaq-qonağı sevməz, evyəsi heç kimi. Sən əyləş, əyləş. Gəldim, gəldim, gəldim. Mama! Bu nədir az? Gəl, mama, əsi. Gəl, balam, gəl. Bu nədir belə? İtdi, mama. Az görürəm itdir, yəni bunu harada tapırsa yazıq əsir ki. Hə, mama, bu Valyan itidir. İki günlük rayona gedib, məndən xayiş elədi ki, saxlayayım onu. Ay, bacı, evin eşiyi yoxdur. Gəl, çıx, ged evində saxla o iti, vədə özü vədə. Mama, mama, bəs tarix hamı qoymur, iti. Niyə? Deyil, mən o itdən evdə qala bilmərəm. Elə, az onda o iti ver mənə. Ver mənə. Sən də sakit dur. Gəzə düzəldim. Bəs əmanətdir də, Valya mənə əmanət edir. Boş ilə boş ilə. O da düzdür də. Heç nə, nə deyim sənə onda? Yazıqdır, axız əsir üşüyür yəyəm. Özün palto giymirsən, qoy bıraq. Maşqan da bıraq. Qulağımız var, qulağımız var. Sabit kimdir? Az sənə nə var kimdir? Lübabını var, vara, keç. Keç. Balam, gəl. Keç, keç kuklam mənim. Əqqabları zorda soyunarsınız. Darıxmadın ki, Şikayət? Yox, yox, darıxmadım. Darıxmamışam. Deyirəm, ay nəzakət, içəri girəndə belə fikir verə bilmədimi? Eviniz 4 mərtəbə idi, 5 mərtəbə idi? 3 mərtəbədir. Amma yeri var. Yəni, vidadə o vaxtı bunu tikdirəndə dedi, nazı, istəyirsən lif çəkdirim sə üçün. Dedim, yox, 3 mərtəbə bəsdir, çıx, düş, yu, yığışdır, əşi, yox, yox, yox. 4 də eləyə bilərik, 5 də eləyə bilərik, hə, yox. Yox, əşi, nə inirsən 4, 5? Deyə, 5 bizdə var da. Yığıb yığışdırmaq olmur, insan yorulur. 5-ci mərtəbəyə heç çıxmıram. Orada qulluqçu yığışdırır, yığışdırmır, onu da bilmirəm.
Elə qulluqçu qalır da orada. Qulluqçu qalır, hə. Heyif deyil. Adamın belə bir daxması ola, balaca xudmani. İçində də xoşbəxt ola. Daxmanın da belə bacası ola. Bacası tüstülənə. Buyurun. Qulluqçundur. Qızımdır, qızım. Hə, elə mən də qızım deyirəm də qulluqçulara. Ay şikayət. Öz doğma qızım deyə vidadi ilə mənim ilkimiz deyə bu evdə qalır. Hə, təxminə, təxmin. Əri də burada qalır. Hə, nə olsun? Deyirəm sənə halal olsun, ay nəzakət, halal olsun. Sənin kimi ana yığıb hamını balaca bir daxmaya, mehribancasına halal olsun. Yoxsa daxma. Bizdəki kimi hər uşağın böyük evləri var, hərəsinin öz böyük evi var. Anayam darıxıram. Yəqin gəlinlərinizi yola vermirsiniz, başlarını götürüb gediblər. Necə? Hə, eləcə. Az yaşlısınız da, şikayət elə xanım deyil. Sakit dur. Onu demək istəmirik. Demək istəyir ki, yəni bir şikayət zad eləmirsən gəlinlərdən. Baxma da, baxma, qaynana sal. Yox, şikayət eləmərəm. Niyə eləyirəm ki? Mənim gəlinlərimin başı qarışıb şirkətə. Əlbir olublar, gözəl bir şirkət açıblar. İndi də baş-başa verib işləyirlər. Bizdə dava dalaş, söhbət yoxdur, yox. Başımız özümüzə, öz işlərimizə qarışıb. Qapıdır. Deyirəm ki, bax, şikayət sən mənim canım, evə gedəndə Tamirla müəllimə şikayət eləmə məndən. Ay, yox. İkinci dəfə səndən üzr istəyirəm, qapıdır, qoy, gedim görüm kimdir. Eyvi yoxdur, eyvi yoxdur. Ay Allah, üzünə baxıram, nur yağır, üzündən nur. Mənim üzümlə, doğrudan. Allah. Xoşum gəldi sizə. Çox qəşən qızım. Gör, nə deyirəm, bu üzümün belə parıltılı olmağı üçün hansı kosmetoloqa gedər? Mən sənə deyərəm. Amma biraz bahadır da. Ərvə deyərsən, pul yıxsın. Qız atası. Bilirsən də, mən bu futbol azərkeşəm. Mənə bu televizorlardan hansı məsləhət görərsən? Səbuş, düz ünvanına gəlmirsən. Yaxşı. Salitonda futbol həyəcanına şərik olacaq LG, Samsung, Riffel, Beko, Grundig, Xiaomi, Sony markalı televizor modelləri 24 aya dək faizsiz təkliflə öz müştərilərini gözləyir. İndi də görün, fikrin nədir? Fikrim nə olacaq? Mən getdim. Hara? Gedim komanda yoldaşlarıma deyim ki, Salitonun bu fürsətin qaçırtmaq olmaz. Hə, nə oldu hə qızlar? Buy. Pamola, bugün necə pişirmişəm? Bax, gör hansımızın pişirdiyi dadlıdır. Afərin qızlarıma. Bax, o dəqiqə bilinir ki, bu yeməkləri 100% qarğıdalı yağından hazırlanmış kərə ləzzətli möcüzə ilə pişirmişsiniz. Möcüzə ilə bişən yemək sizcə necə olmalıdır? Dadlı! Balaşqamdan varlanmaq yolunu tapdıq. Aha, necə? Hə, deməli, Papulyanın maşınına vururuq narı, aparırıq Göyçayda satmağa. Nəzəkət. Ay, can. Sən nə yaxşı belə maraqla qulağa asırsın, bu səbuhiyə? Patronun bu iri dənəli, duzlu tumları o qədər dadlıdır ki, Səfihin söhbəti də maraqlı gəlir qulağa. Hə, onda patron tumlarını mənə də verir, görün bu nə danışır, belə maraqlı. Balaşqamdan narı yığırıq sənin maşınıma, aparırıq Göyçayda satmağa ki, varlanaq da. Göyçayda nə, Göyçəyə nar aparır. Təhmiş. Hə. Deyirəm, adam nəndə imkan ola. Hə. Və götürəsən bu balışların üzərinə yazdırasan ki, vəy nəhsinin balışı, deyirəm, heç kim buna toxunmasın, əl vurmasın. Yaxşı fikir deyək, Çingiz. Bax, sən nə vaxt müdür olacaqsan, maaş alacaqsan, ha? Mən də balışların üstünə yazdıracam ki, müdür arvazının balışı, heç kim əl vurmasın. Deyirəm, sağ olsun, Suzani Baku Tekstil. Bax, İstəyir balış olsun, istəyir süfrə olsun, pərdə olsun, xalça olsun, geyim olsun, ümumiyyətlə parçaya aid nə varsa, hamısının üstünə istədiyin yazını, istədiyin şəkli çap edib verirlər. Onda sən Suzani Baku Tekstil'dən sifarişini ver, mən də gedim pul qazanmağa. Qız Atası serialı reklamlardan sonra davam edir.
əlim qurudur. Bu niyə bu vitdə day bala? Bu nə köktü? Bu nə belə vitdə? Mamula, bilmədin ki? Yox. Nə məsələdir? Mamula, Təhmiş dedi ki, milyonçu adamlar elə geyinməlidir ki, o bilinməsin ki, milyonçudur. Mən də ona görə hə, belə geyinmişəm ki, bilinməsin ki, mən milyonçuyam da. İmkanım genişdir belə. İmkanın çox genişdir. Deyirəm ki, mənim bu dəqiqə imkanım yoxdur ki, sənə yaxşı iki gələyə söz deyim, sakit dur. Çox heyv ki, qonağımız var. Yoxsa nəzakət səni bilirdi, neyin yerdə. Ərvi götürürsən, marş yuxarı. Gəld ol, sonra sizlə varam. Get, sən belə o ağıldasan, kız sənin qız başı var. Qız başı var. Ər arvat qoşalaşıb. Gəlirəm, gəlirəm. Hə, orada dayan yerin qəşəngdir, gözdə. Ay, mama! Gəldim, gəldim. Gəl də da. Giyinirdim, bir soyuqdur. Ay, amma İlqar buradadır. Bax. Bizə sürprizi var. Hanı sürpriz? Budur sürpriz. Hə. Az bəs, az İlqarın özü hanı? Ay, nəzakət qala, buradayam da, burada. Görmürsən mən bu İlqarı? Təzə qəstumum nətərdir? Nəyin? Qəstumu. Az nədir bu? Qəstum. Az kostüm demək istəyir. Ay, içindədir də. Az gördüm, eşitdim. Az siz məni dolamısınız. Aa, bilirsən nə var? Eşdirsən məni, İlqar. Ərivə denən ki, bu panda ərivə. Çıxsın bayraq, çıxsın. Nəzakət qala, indi çıxan mələm, ancaq 9 aydan sonra. Nə deyir azı? 9 aydan sonra. Nə? Deyirəm, 9 aydan sonra. Ayma, demək istəyir ki... Nə? Hə? Ayma, demək istəyir ki... Nə demək istəyir? Hə? Nə? Nə demək istəyir? Ələ salmışsınız məni az. Yukarı nə demək istəyir? Nə demək istəyirsən? Qəlbim tutmadır təmanı. Keş bura. Hə? Mən nəzakət qala tutdu, bax, maman tutdu. İlqar. Mən bunun başına oyun açacam. Aa, siz məni biabr eləmək istəyirsiniz. Bu da sənin sürprizin. Gəlmə. Gəlmə, gəlmə. Bu panda. Ayma, yazıq deyil. Bax, əlimdə xata çıxar. Yazıq, anonsda. Anons öləcək. Anons, buna az. Mən bunu harasından tutum axı. Harasından. Eləmə, eləmə. Qıdığım gəlir. Eləmə, qıdığım gəlir. Nəzakət qala. Dur, gətir bunu. Saçlarını yola çıxar. Ayma, saçlarını yola çıxar. Ayma, bilməz dedi. Gəl bura. Bax, xata çıxar. Gəl, orda yox, orda yox. Orda yox, orda tutma. Ay, mama. Mama. Ay, mama. Ay, bu kimdir? Bax, çox yetkiyəm, qalacaq. Bu kimdir? Az, mən nə bilim kimdir, panda. Sən nə istəyirsən? Alix zəng gələmişdi. Yaşırma məni. Alix zəng gələmişdi, deyir, Tahirə xanına çöldə gözləyirlər. Ay, az. Ay, siz deyən görüm. Delə də. Get, get, get. Gəlməsələr bura, evdə qonaqlar var. Az mən gör... Niyə bəs, mama, gəl, gedək, o da... Az dayan, görüm, yayın günü mən tərləmədim, qışın günü öldüm istədə. Gedək, mama. Gözlə çıxsın. Gəl, gəl. Qəlbim darvazan aç. Qəlbim nətər, sırf səhəsin elə. Darvazan aç, darvazan aç, rəyin sıxıldı, mənə genişlik lazımdır. Qəlbim aç, darvazanı salto buracam bu saat. Az təngə nəfəs oldu, bunlar nə üçün qonaq kimi? Ay, bana da gəlmişsiniz. Təngə nəfəsəm düşündə da, düşündə. Aa, elə bir elçi gəliblər. Aa, düşün də. Düşmək istəyirəm, mama yedirəm. Birincə sən düşkinə deyirsən, düş məni, düşürsən. Ay, Tahirə, düşlə, gəl. Gəl, gəl. Diyan, maşın gəlir, qalarsan ana. Qoy, keçsin maşın. Geç. Qonşudur, gəlirəm, qonşudur, qonşudur. Ay, sana mən heç öz qonşularıma salam vermirəm. O ki, qalsın sənə qonşularım. Gəl, keçkinə. Müqayyət ol, yavaş. Ay, Tahirə. Şükür, şükür. Gəl. Xoş gəlmişsən, axır ki, başa düşdün ki, gəlinin dalınca gəlib aparmaq lazımdır qızı, hə? Gəlinin dalınca gəlməmişəm, nəvəmi aparmağa gəlmişəm. Mən, qara gün bədbəxt, öz balamsız, qızımsız mən iki gün necə qalacaqam mən, hə? Mən hər gün ondan şehirlər öyrədirəm bəz. Şehir, nənə şehirləri, qəşəkdir, qəşəkdir. Nənəsin çox istəyir də. Tahirə xanım, o şehirləri sizə yox, bu nənəsinə deyir. Yax. Aslı, yaxşı, nə fərqi var? Nənə şehridir də, bu qonşunun nənəsinə də həsr oluna bilər. Nənə şehri. Demir ki, Tahirə, demir ki, nəzakət, nənə şehri. Ay, sağ ol, ölənlərin rəhməti. Ay, sağ ol. Gör, nə deyirəm. Mən belə başa düşdüm ki, sən itlə də, adı nə idi onun? Mary. Mary ilə bir evdə qala bilmirsən. Qorxusu var da, qorxusu. Ay, sağ ol. Heç nə. Onda belə eləyək də, elə Səbişada, itdə,
Uşaq da elə qalsınlar burada. İki gün valide qaydan da içini gəlib götürər aparar. O. Yaxşı, bəs mən? Ayağı sal aşağı, bəs mən. Sən belə mən eləyirsən, belə darıxmısan həyat yoldaşın üçün, uşağın üçün gəlinir, sən də qal. Nə olacaq ki evdə? Bəs mən nə eləyim? Hə? Evdə tək qalın. Qulqu. Abala tək də qala bilmirsən, itlə də qala bilmirsən. Mən nə qayırım sənə, nə kömək eləyirim? Deyəm, düzə deyəkəm. Nə qərara gəldim, fikir verdiyinə məni sürütləyib gətirmirsən dalınca. Da heç nə. Neyəcəksən? Neyəyim, da burada itlə qalanamsa, gedib evdə qalarım. Hədə. Gedək evimizə. Həri, həri, qoy indi Sabişə, gəl uşağımı da götür bələ. İti üzü də götürün yerinə, əl çəkin məndən. Ay, gəl. Gözləri, tez elə tay. Keç evə, yaxşı şey... Lazım deyil, yol üstün deyil biz. Ay, nə var, nə var, 3 yaşında dalıncan, it qaçıb, itdən qorxuram, itdən iyrənirəm. İyrənirəm də. Vaxtım da getdi, benzinim də getdi, əsəbim də getdi. Mənə lazım da diyanıb burada, mən nəzakətlə kələ boğaza çıxmışam, cavad da bağır ağzının içinə. İndi 2 gün bir təhər dözərəm də, 2 gündür. Keç, döz də, dözməyib neyəcəksən ki, qulaqlarıma pambıq tıxıyıb oturarsan da, da bir təhər. Nini, itə deyə bilmərəm mən hürməginəm. Valideni də mən o qırılmışlarının yanından dartıb gətirən deyiləm ki. Qızıldı? Yox. Bagemadı? Hə, bu bagemadı. Orijinallardan? Deyil. Gedim çay gətirin mənə yaxşısı. Yox, çay. Sən də səhərdən çay, çay. Get yemək zat hazırla. Şikayət. Sonra şikayət dənər sizdən. Yox, ay nəzakət. Yox, mən heç əziyyət vermərəm sizə. Diyetadasan. Yox, acılığım da yoxdur. Prosto bilirəm ki, vəziyyətiniz yaxşı deyil. Vəziyyətiniz ağırdı o gündə elə. Vidadi qardaş Tamerlandan kommunallarınızı ödəmək üçün 247 manat. 30 qəpi pul alıb. Borc alıb. Borc alıb. Bu axırıncı olsun. İndi gəlirəm daha. Get, gəl, get, gəl. Qulluq elə qonağa. Hə? Ay, Vidadi, niyə qışqırırsan? Tamirlan müəllimin arvadı gəlib, şikayət burdadır, sakit dur biraz. O nə eləyir burada? O nə eləyir burada? Görsən bilmirsən də nə eləyir. İndi mən sənə deyərəm. Vidadi, sən o insansan ki, hər gün mənə 100-200 gedəndə verirsən. Sənin bəyəm, pulun yoxdur ki, Tamirlana kommunal borcuvu ödətdirirsən. 247 manat 30 qəpi, bu da təzə gördü. Aynaq, sən nə danışırsan? Mən heç nə danışmıram. Mən acından ölsəm də ondan pul almaram. Qov bir dəqiqə zəng eləyim, görüm o nə kommunaldır, nə 200 qəpi oldu. Mən bilmirəm, zəng elə gör. Ehtiyac yoxdur, Vidadi müəllim, zəng eləməyin. Məsələ belədir ki, siz bilirsiniz ki, mən o xeyriyyətçi bəybuğum kişinin nəvəsiyəm. Mən utanan adamam. Həmişə sizi narahat edirdim, sizdən pul alırdım. Düşünürdüm ki, yaxşı eləmirəm də. Bu dəfə sizdən pul almamaq üçün, üz-göz olmamaq üçün mən Teymur Ləng müəllimdən xahiş elədim ki, mənə o pulu versin sizin xətrinizə. O da sağ olsun, verdi. Gördün, Nazı? Mən nə deyirəm, Tamirlan niyə qonaqlıqda mənə deyir ki, Vidadi, sən niyə bu günə düşmürsən? Çingiz, sənin bu hərəkətinə görə Tamirlanla aram dəydi. Sağ ol. Allah, sən də bunu apar. Apar bir o arvada. Eləmi, 247 demişdi. Orada 2 manat 70 qəpik mənim izdaçımdır. De, gələ, izdaçı. Çox gözəl əsərdir. Picasso? Mamet dayı. Gəldim mən. Söhbət eləyirsiniz. Bax, şikayət bunu Vidadi verdi. Dedi ki, çatdırsın Tamirlana, sağ ol desin. Yox, elə xəcalətdir. Yox. Boşdur. Elə 250 manat. Başa düşmədi, mənə qədər olmalıydı ki? Mama, 250 manat. Çingiz yazıb ki, mənim 2 manat 70 qəpiyimi al, saxla. Bir dəqiqə dayan görüm, bir dəqiqə dayan görüm. Başa düşmədi mi? Biraz belə nəsə dumanlı qaldı mənə. Bilirsən bu yaxınlarda axırıncı dəfə... Hansı? Axırıncı dəfə Tamirlan Vidadi qardaşın kartına 2500 manat göndərdi. Düzdür, o bizim itimizin bir aylıq xərcidir, itimizin boğazından kəsib göndərib. Eyb yoxdur da, Vidadi qardaşdır da, nəyək.
Deməli itizin boğazını. Bəli. Bir daha deyə gəlib. Kimin 500 manat? Təxminə. Bu dəfə sən mənim yerimə üzr istə, mama gəlir indi. Mama məni çox tək qoyma, buyuna. 2 manat 70 qəpiyimi ver. Allah, xırdan var. Bir dədim əlim, nətər olur? Kibinikdən 5 manat çıxanda aləmi qatırsız bir-birinə deyirmən. İndi mən gözünüzə girirəm. Mən borçlu çıxartırsan hələsən. Bunun duruşunacaqına bak. Ay, vidadim, dəkdikəm. O arvat indi də deyir ki, 2 gün əvvəl sən 2500 manat pul almışsan, e? Mən? Yox, mən. Mənim bundan xəbərim yoxdur. Hər işdə mənə günahkar görmək lazımdır. Əgər Teymurlay müəllim mənə 2500 manat vermiş olsaydı, mən ondan o pul almış olsaydım, mən burada nə itim gəzib ora-bura gəzirəm. Deyim mən. Nə? Bu dəyə qaydanlıq kəsirəm. Kimə zəng gəlirsən? Tamirlana. Tamirlana? Hə. Qırmat, işlər orada bir vaxt. Alo. Salam. Əvvələ onu deyim ki, Şəhət xanım bu dəqiqə bizdədir. O, kürəkənim sizdən kommunal pul almışdı. Hə, onu qaytardım. Hə, də pulu itirib, utanıb mənə deməyə. Hə, çox abırlı, tərbiyəli uşaqdır. Amma bir məsələ qaldı, o 2500 manat nə puldu, onu mənə çatmadı. O, nə 2500 manat söhbəti deyilir. Hə. Gətər. Oldu yaxşı. Bircə demək ki, Çingiz alıb. Yox, Çingiz almayıb. Nazır, bu qərib adam deyək. Deyir, bacıma 2500 manat pul vermişəm. Bacısına. Amma xahiş edirəm, siz elə eləyin ki, yoldaşım onu bilməsin. Şikayət. Hədə deyir, yoldaşım bilməsin. Onu nətər eləyək? Deyək nətər, deyək, deyək nətər. Onu nətər mal alıyaq, mən bilmirəm. İstəsəniz, mən sizə məsələdə yardımcıq, yarım... Yardım. Yardım eləyə bilər. Elə? Hə, nə olar, elə də. Eləyim. Neyəsən, ay, Çingiz? Gələm, necə kişilər var, bacısına pul verir. Var da, var, yaxşı, hə. Hara gəlir ki? Şikayət xanıma çöp etsin. Şikayət xanıma köməkdir. Kifayət deyil, şikayət də bəyəqdən deyil, kifayət deyil. Kifayət xanım. Şikayət xanım bu tərəfdədir. Ay, Vidadi. Şikayət xanım, salam. Xoş gəlmişsiniz. Salam, xoş gününüzə gələk, Vidadi qardaş. Çox sağ olun. Nəzakət xanım o pul söhbəti mənə dedi, nəsə arada bir anlaşılmazlıq var. İndi Çingiz izah eləyər. Təhmişin yoldaşıdır, böyük rəkənim. Mənim yoldaşım. Bəli, deməli, kifayət xanım, Şəhət xanım, bilirsiniz, mənim qaynatam, Vidadi müəllim, çox xeyriyyəçi bir insandır və o sizin həyat yoldaşınız, Teymurçin... Kim? Tamirlan Əllim. Tamirlan Əllim. O da xeyriyyəçi işləri görmək istədi. Deyirən! Pssm! Bəli. Özünün adı gizlin qalsın deyərək... Ay, sağ ol. ...pulu verdi ki, bizim... Vidadi müəllim... Ay, sağ ol. ...onun yerinə o işləri görsün ki, bu gizli qalsa yaxşıdır. Bir ayağın verdiyini o birisi ayaq bilməməli. Ayaq? Bəli, o sözə ayaq vermək istədim, sizə verir. Bir əlin verdiyini o birisi əl bilməsin, deyim mən. Axı o elə belə adam deyil, o axı əsil... Əsil... Nə? Bizismen... Əsil simen adamdır. Bizismen demək istəyir, hə? Bilirsiniz, Tamirlanın belə işləri tez-tez olur. Hə, belə yardımları sevir, tez-tez eləyir. Deyirəm ki, evdə qırqızıl dayı qalmayıb, gözümüzə soxdururam. Bəs deyirəm ki, ay, kifayət. Şikayət.
Sən də mənim adımı heç bilmədin. Bildim, unutdum. Şikayət. O qədər şikayət etdin ki, dedim daha bəsdir də, kifayətdir şikayət. Çaşacaqsan yenə. Deyirəm ki, bax, Vidadi müəllim də, Tamirlan müəllim də, bunlar ikisi sanmalı insanlardır, hə? Cəmiyyət içində tanınan insanlardır və həmişə də yardımı sevən insanlar olub, hə? Hə? Tanıdılar, tanımadılar, elə əl getirirlər. Ona görə də xeyriyyətçidir də. Xeyriyyətçidir. Hə? Bəzən elə işlər görürlər ki, bizim xəbərimiz olmur, amma bizim xeyrimiz olur da. Sizin xeyriniz olur. Əlbəttə ki. Sizin xeyriniz olur. Hə, deyirəm ki, bayaqdan elə deyirsən ki, gedirəm, gedirəm, gəl elə yola salın. Gedirəm artıq. Yaxşı vidaydı qardaş. Sağ olun. Sağ olun, çox sağ olun. Sağ ol, qızım. Buyurun. Sağ olanam mı? Gedeyim sizi yola sallam mı? Göndərdim, gecən xeyri. Neynirsən? Niyə yatmırsan ki? Kitab oxuyursan. Kitabə baxanda yuxum tez gəldir ona. Ay, ayaqlarım sındı, sındı, sındı. Bu üzük deyilə sıxıb kəyətlə çıxart, qoy qırağa da açıq, vacib deyilə. O nə deyilə? Ay, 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 Ne? Çox sağ ol, ay qardaş. Əbacımla danışırdım. Yaxşı eləyirdim. Dedim sağ ol, gecən xeyir o da yazıb ki sağ ol. Da, nəyə sağ ol? Çox sağ ol, ay qardaş. Elə bir ki, bağça uşaqları, sən sağ ol, mən sağ olum. Sən sağ ol, yenə nədir? Hə, kimin var ya mənim bunlardan başqa? Hə, düz deyirsən. Dayan görüm. Vay, bir dəqiqə, bir dəqiqə. Görmədim bacımdır. Bir dəqiqə, gördüm. Hə. Sağ ollaşdın mı? Bir... Kifayətdir. Hadi ver bura. Bankla da sağollaşırsan gecə vaxtı. Bankla. Kartından pul silindi. Başa düşmədi. Ha. Ona görə çox sağ ol. Qardaş bu boyda da qı yazmışdı. Ha, yox, yardım üçün elədiyimdir o. Xeyriyə... Bir dəqiqə saxla. Dilində topuq vurdu. Sən nə yardım fondunun rəhbərisən, nəyəsə, mən səni alıb bir dəqiqə. Səhər qardaşım üçün pul istədim. Gözümün xorasını döktün, dəsmal götürdün, ağladın ki, məndə pul hardandı, işləmirəm belə elə. Nə oldu gecə ilə? Fütüf, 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 qabacıma pul göndərdin sən. Nazır, bu qəpik quruş deyil, 3000 döyünə kəmişsiniz. Nə fərqi var ki, nə fərqi var ki, qəpik quruşla. Axı puldur. Ay, bala. Məsələ xanım mənə... Məfəl etməzdi! Bir daha edin məlim. Qızım, sağ ol anam mı? Gedəyin sizi yola sallam mı? Mən nə demək deyirəm, həm dəm demə, bu deyir dəmlən demə. Sən gəl bizə, gəl şəhəyə yubaca oturaq. Yeyə, içə, söhbət eləyə. Elə bildim ki... Deyirəm bu validə, necə vicdansız qadın deyirəm, deyirəm də tələsmə. Ərvin ağzının üstündən sən vurursan, yoxsa mən vururum? Bacışka. Mən evdə tək qalım. Qulqulqu. Səsin oynadın. Tamirlan müəllim. Tamirlan müəllim. Tamirlan müəllim. Saliton mağazalar şəbəkəsi, Berk Glukoza və Berga çaylarının baş sponsorluğu, Möcüzə yağları, Bizim Süfrə və Patron tumlarının xüsusi sponsorluğu ilə Qız Atası serialı başa çatdı.